Bu ayın 14-15-də paytaxt Bakıda powerlifting üzrə kişilər və qadınlar arasında Azərbaycan çempionatı keçirilib. 100-dən çox atletin medallar uğrunda mübarizə apardığı yarışda Yevlaxdan olan idmançılar da qalib adı uğrunda yarışıb. 110 kg çəki dərəcəsində mübarizə aparan Bəxtiyar Abdullayev 180 kg-ın öhdəsindən gələrək turniri gümüş medalla başa vurub. Müddətində bu yarışa hazırlaşdıq. Yəni yarış çox çətin keçsə də, yəni bu yarışda biz ikinci yeri yəni qazandıq. Qabaqdan gələn sentyabrda Respublika çempionatı var. Yəni Respublika çempionatının birinciliyi əldə etmək, ondan sonra da yəni oktyabr ayında Avropa çempionatı keçiriləcəkdir. Bu yarışda iştirak etməyə yəni çalışırıq.